Hatta yeniden şans var idi Azerbaycan'la Ermenistan arasında münasibetler normallaşsın. Ancak onlar Azerbaycan'a karşı bütün arazi iddialarına son koymalıydılar. Onlar ziddiyetli beyanatlara son koymalıydılar. Bir taraftan deyirdiler ki Azerbaycan arazi bütövlüğünü tanıyırlar. Diğer taraftan sentyabr ayının ikisinde Ermenistan'ın rehberi qondarma rejimin rəhbərini təbrik məktubu göndərmişdir. Onun müstəqilliyi ilə bağlı. Yəni bu necə mümkün ola bilər? Bu o deməkdir ki utanç verici məğlubiyyətdən 3 il sonra, yəni öz məlumatlarına görə 12 min dizertiri fərarisi olan bizim ərazilərimizi sprinter kimi qaçan həmin Ermənistan yeni ərazi iddiası bizə qarşı sürür. Bu artıq yeni qırmızı xəttin pozulmasıdır. 9 sentyabr tarixində artıq bu nə deyim, neçənci qırmızı xəttimiz idi. Qondarma Dağlıq Qarabağın qondarma parlamenti 22 nəfərin səsiylə Dağlıq Qarabağ rejiminin dırnaqarası prezidentini seçdi və həmin o dırnaqarası prezident öz çıxışında qeyd etdi ki, biz status uğrunda mübarizə aparacağıq. Yəni bu nə deməkdir və biz buna necə cavab verməliyik, biz buna necə dözə bilərdik? Əlbəttə ki, biz buna dözə bilməzdik. 10 gün bundan əvvəl baş verən hadisələrin səbəbi Ermənistan baş nazirinin məsuliyyətsiz siyasəti və onun himayədarlıq elətdiyi Dağlıq Qarabağdakı separatçılar idi. Onların fəaliyyəti idi. Xüsusi əməliyyatımız 24 saatdan az müddətdə həyata keçirildi. Bunun nəticəsi nə oldu? Biz davam etdik kimi, xeyr, bizim elə bir niyyətimiz yox idi. Biz istəsəydik, bunun nəticəsi nədən ibarət oldu və biz harada dayanacaqdı, onun demək o qədər də çətin deyil. Ancaq bizim niyyətimiz bundan ibarət deyildir. Biz Ermənistanın ərazi bütövlüyünü tanımışıq, onu bəyan etmişik və bunu səmimi deyirik. Yəni bizim digər niyyətlərimiz olsaydı, 20 sentyabr tarixində əməliyyat dayanmaz idi.